Hürmetli dostlar, hürmetli kardeşler, bacılar, ben Türkiye resmi ziyaretimi sona çatdırdım. Ola bilər bir saatten sonra artık ben Türkiye'ni terk edim. 4 gündür ki ben Türkiye'deyim. Türkiye'nin Prezidenti hürmetli Süleyman Demirel'in davetiyle ben 3 yıl fasileden sonra Türkiye'ye resmi sefere gelmişim. Bu müddette şüphesiz ki Türkiye'nin hükümet devlet başçılarıyla, iş adamlarıyla, nazirleriyle çok sayılı görüşlerimiz olubdur. Azerbaycan'da da, Türkiye'de de ve başka ülkelerde de beynəlxalq təşkilatların toplantılarında. Ancak ben ilk defa 94. ilin fevral Şubat ayında Azerbaycan'ın prezidenti olarak Türkiye resmi sefere gelmiştim. Bu ikinci resmi seferdi. Ben demek istedim ki bu resmi ziyaret bizim için çok uğurlu olubdur. Ve artık bu seferi başa çatdırarken ben ve benimle beraber Türkiye'de bugünlerde olan Azerbaycan nümayəndə heyətinin üzvləri hamımız çok memnun olduğumuzu bildirmek istedik. Ve seferi sona çatdırarken Türkiye'nin prezidenti hürmetli Cenab Süleyman Demirel'e resmi davete göre bize burada gösterilen konakperverliğe göre bize gösterilen dost kardeş münasibetine göre bizden aparılan çok semereli işlere göre elde olunan neticelere göre ve imzalanmış senetlere göre teşekkürümü bildiririm, minnettarımı bildiririm. Bizim bu seferimizin en büyük ehemmiyyeti ondan ibarettir ki, Türkiye-Azerbaycan alaqalarının bütün sahada derinleşmesi ve inkişaf etmesi hakkında hem danışıklar apardık, hem de bunu temin eden normatif hüquqi senet olarak büyük bir müqavile anlaşma imzaladı. Bu anlaşma, bu müqavile Türkiye-Azerbaycan strateji əməkdaşlığının, işbirliğinin dərinləşməsi hakkında olan anlaşmadır. İndiyə qədər Türkiye ile Azerbaycan arasında çok müqavilələr, anlaşmalar, sazışlar, sənədlər imzalanıbdır. Onların hamısı əhmiyyətlidir. Onlar bizim bütün sahələrdə əməkdaşlığımızın hüquqi normativ əsaslarını təşkil edir. Biz bugün həmin bütün o müqavilələrin hamısına, anlaşmaların hamısına sadiq olduğumuzu bildiririk. Və mən bir prezident kimi bəyan edirəm ki, onların hamısı ardıcıl surətdə həyata keçiriləcəkdir. Ancaq onlarla bərabər bu yeni anlaşma Türkiyə-Azərbaycan əməkdaşlığının, strateji əməkdaşlığının dərinləşməsi bu bizim əlaqələrimizi keyfiyyətcə çox yüksəklərə qaldırır və həm Türkiyənin, həm Azərbaycanın üzərinə yeni vəzifələr və eyni zamanda çox böyük məsuliyyət koyur. Mən əminəm ki, Türkiyə-Azərbaycan dostluğu son illərdə böyük sınaqlardan keçərək indi artıq əyilməz bir qayadır və bundan sonra da bu dostluq inkişaf edəcəkdir və imzaladığımız sənədi də
yani müqaviləni də biz müvəffəqiyyətlə uğurla həyata keçirəcəyik. Bu anlaşma ilə əlaqədar bir neçə başqa anlaşmalar da imzalanıbdır. Onlar Türkiyə-Azərbaycan əlaqələrinin həm iqtisadi, həm mədəni, həm başqa əlaqələrin daha da inkişaf etməsinə yönəldilibdir. Bunların hamısı bir daha qeyd edirəm, çox böyük əhəmiyyət kəsb edir. Burada olan danışıqlarımız, görüşlərimiz həm dövlətlər arası əlaqələri daha da yüksəklərə qaldırıbdır. Eyni zamanda xalqlarımızın, millətlərimizin, ölkələrimizin bütün sahələrdə daha da yaxınlaşması üçün yeni bir mərhələ olur. Burada götürülən görüşlərimizdə həm rəsmi danışıqlarımızda eyni zamanda Türkiyənin Böyük Millət Məclisində bizim görüşümüz və mənim Millət Məclisinə xitabım İzmirdə 9 Eylül Universitetində, günləri İstanbulda Fatih Universitetində, başqa görüşlər zamanı o cümlədən burada bugün bir daha biz dərk edirik ki, Türkiyə-Azərbaycan dostluğu nə qədər hər iki xalq üçün önəmlidir, lazımlıdır. Eyni zamanda nə qədər möhkəmdir, güclüdür və bu dostluğun, bu qardaşlığın xalqlarımız üçün nə qədər böyük faydası var, nə qədər böyük gələcəyi var. Biz burada siyasi məsələlər barəsində çox danışıqlar apardıq. Ürəyimizdə, qəlbimizdə olan sözlərin hamısını səmimi olaraq, dost olaraq, qardaş olaraq biz burada dedik. Siyasi məsələlər haqqında iki kəlmə demək istəsəm, ondan ibarətdir ki, Türkiyə Azərbaycan üçün ən yaxın dost ölkədir. Türkiyə ilə Azərbaycan əlaqələri Azərbaycan üçün xüsusi əhəmiyyət kəsb edir. Və hesab edirik ki, Türkiyə üçün də bir olmalıdır. Hər bir dövlət, müstəqil dövlət, dünya birliyinə daxil olan dövlət, dünyanın bütün dövlətləri ilə normal, yaxın, dost əlaqələri, qarşılıqlı faydalı əlaqələri qurub, qurur və quracaqdır. Bu, hər bir dövlət üçün lazımdır. Türkiyə böyük tarixə malik olan bir dövlətdir və Türkiyənin keçmiş əsrlərdəki əgər dünya miqyasındakı əlaqələrinə də nəzər salsaq, Türkiyənin Cumhuriyyət tarixi zamanı da əlaqələrini nəzərə salsaq, bu gündə əlaqələrini nəzərə salsaq, Türkiyə demək olar ki, dünyanın bütün dövlətləri ilə diplomatik əlaqələri var, çox müqavilələri var, çox iqtisadi əlaqələr var, başqa sahələrdə əlaqələr var. Azərbaycan bir müstəqil dövlət kimi gəncdir. Bizim şübhəsiz ki, dünyanın dövlətlərinin əksəriyyəti ilə diplomatik əlaqələrimiz var. Ancaq hələ biz gəncik və bizim 20 ölkədə səfirliyimiz var. Ancaq Türkiyənin 120 ölkədə səfirliyi var. Yaxud bizdə də, Azərbaycanda da təxminən 20 ölkənin səfirliyi var. Yəni, səfirliyi daimi bizdə səfirliyi var. Məsələ, Ankara'da 25 ölkənin səfiri, Türkiyədəki səfiri, eyni zamanda öz ölkəsinin Azərbaycanda səfiridir. Bu, belə bir praktikada, yəni təcrübədə var. Ancaq bizim ölkəmizdə mövcud olan, yəni bizim ölkəmizdə öz səfirliyi fəaliyyət göstərən 20 səfirlik var və bizimki də təxminən bir ilə başqa ölkələrdə. Buna görə də biz hələ gəncik, biz əlaqələri qururuq, quracaq
ve sülsever devlet olarak ülkemizi inkişaf ettirmeye çalışarak şüphesiz ki bir çok ülkelerle daha da sık alakalar kurmamız. Ancak ne kadar da bizim bu alakalarımız genişlense de, ne kadar da ayrı ayrı ülkelerle bu alakalarımız derinlerse de, Türkiye ile Azerbaycan arasında olan alakaları hiçbir başka alakalara benzemiyor ve benzemeyecektir. Yani bunlar hususi karakter taşıyor, hususi ehemmiyet kesbediyor. Buna göre de bizim buradaki bu 4 gün müddetinde olan danışıklarımız bu çerçevede gelir. Bu çerçevede bu danışıkları apararak biz dostçasına, kardeşçasına bir neçe Azerbaycan'ın rahatsız eden meseleler hakkında tanıştık ve hususen Ermenistan'ın Azerbaycan'a ettiği herbi tecavüz ve bu herbi tecavüzden Azerbaycan'ın kulas olması meselesi. Bunu çok geniş tanıştık ve şüphesiz ki bu meselelerde biz hemşe aynı fikirdeyiz, hemfikirik Türkiye'nin Azerbaycan. Sadece bu meselelerin hallolunması için biz Türkiye'den daha da ciddi adımlar atılmasını gerektiriyoruz. Ama Türkiye 1988'den Ermenistan Azerbaycan'a tecavüz eden zamandan Türkiye daima Azerbaycan'ın yanındadır. Azerbaycan'ın kaygılarıyla yaşayır, Azerbaycan'ın dertleriyle yaşayır ve Ermenistan'ın tecavüzünü özüne, öz ülkesine eden tecavüz kimi kabul edir ve Azerbaycan'ın her türlü bu meselelerin hallolunması yolunda yardımlar edir ve Azerbaycan'la emektaşlık edir. Bu çok bizim için büyük ehemmiyet kesbedir, bu bizim için büyük dayaktır. Ama aynı zamanda biz hele ki Ermenistan tecavüzünden kulağısı olabilmemiş. Doğrudur, 3 yıldır ki şimdi savaş yoktur, dövüş yoktur, kan dökülmüyor. Ancak dövüş, sulh da yoktur, barış da yoktur. 3 yıl bundan önce biz ateşkes hakkında saziş imzalamışız. Ve 3 yıldır ki biz buna riayet edirik. Ve riayet edirik büyük sazişin, büyük sülhün elde olunması namine. Riayet edirik ki biz sülh yoluyla işgal olmuş topraklarımızı azat edek. Ve Azerbaycan'ın torpaq bütövlüyünü təmin edək, işgal olmuş torpaqlardan didərgin düşmüş, zorla çıxarılmış Azerbaycan vətəndaşlarının öz yerlərinə qayıdır. Bilirsiniz ki, Azerbaycan'ın torpaqlarının 20% Ermənistan silahlı qüvvələri tərəfindən işgal olunub və indi işgal altındadır. Bu torpaqlarda Ermənistanın silahlı qüvvələri yerləşir. Dağlıq Qarabağ demək olar ki, çoxdandır Azerbaycan'ın tabeliğinden çıkıp ve Dağlıq Qarabağ'da olan Azerbaycanlılar çoktan da qovulubdur. Ancak Dağlıq Qarabağ'ın etrafında da Dağlıq Qarabağ'dan başka 7 rayon biz deyirik bölge yahut ilçe sizin sözünden desek Ermenistan silahlı kuvvetlerinin tarafından işgal olubdur. Ve bütün bu işgal olmuş yerlerden 1 milyondan artık Azerbaycan vatandaşı idarcin düşür. Onlar ekseriyeti çadırlarda yaşıyor. Çadırlarda yaşamayan da 3-4 aile bir küçük bir otakta yaşıyorlar. Öyle otakta ki onun yaşamak için, normal yaşamak için şeraiti yoktu. Öyle bir şeraitte olabilir insan bir ay yaşasın, 2 ay yaşasın. Dönsün ki bir neçe aydan sonra bu şeraitler kalas olacaktır. Ama daimi bile yaşama olmaz. Şimdi böyle görseniz ki bu çadırlarda yaşayan insanların ömrünün büyük bir hissesi çadırda geçiyor. Çadırda insan yaşayır ama hayat devam eder. Çadırda insan doğulur, çocuk meydana gelir. Çadırda insan kaybolur, telaf olur, ölür gelir. Çadırda insanlar bütün hayatın taleplerini hayata geçirmeye çalışırlar. Ama çadırda bunların ne cüretmiyorlar, ne şerait etmiyorlar. Maddi çetinlikler var, bunların ekseriyeti işsizdir. Ona göre de biz sülh yoluyla meseleleri halletmek istedik ve bilirsiniz ki sülh yoluyla halletmesi için de geçen yıl dekabr ayında, aralık ayında ATT'in zirve görüşünde çok ehemmiyetli bir naliyet elde olunubdur. ATT'in Lissabon zirve görüşünde Ermenistan-Azerbaycan konfliktinin sülh yoluyla hallolunması prinsipleri tasdik olunubdur. Bu prinsipler
Ermənistanın Azərbaycanın ərazi bütövlüyünün tanınması, Azərbaycan Respublikasının tərkibində Dağlıq Qarabağa yüksək dərəcəli avtonomiya hüququ verilməsi və Dağlıq Qarabağın bütün əhalisinin erməni və Azərbaycan əhalisinin güvənliyinin təhlükəsizliyinin təmin olunması. Bu prinsipləri biz qəbul etmişik. ATƏT-in 54 üzvündən devlet başçıları iştirak edildi o görüşdə. 53-ü qəbul edib, Ermənistan qəbul etməyibdir. Ermənistan bəzi başqa ölkələrin dəstəyindən istifadə edərək, onların maddi yardımından istifadə edərək, xarici ölkələrdə olan diasporalarının onlara göstərdiyi maddi yardımdan və dəstəklərdən istifadə edərək, özlərini çox qudurqan aparırlar, özlərini çox azgın aparırlar və heç bir beynəlxalq hüquq normalarına, insan hüquq normalarına rəayət etmək istəmirlər. Ona görə də 54 devlet başçısı toplaşan yerdə bir Ermənistan buna müxalif çıxdı, Ermənistan bunun əleyhinə çıxdı. Amma buna baxmayaraq bu qərar da qəbul olundu. İndi biz bu qərarın həyata keçirilməsi üçün çalışırıq. Bunun üçün də ATƏT-in Minsk qrupunun 3 indi başçısı təyin olunubdur, başqanı təyin olunubdur. Onlar Rusiyadır, Amerikadır, bir də Fransadır. Onların fəaliyyətində biz müqəssirik və Türkiyə Cumhuriyyətinin bundan sonra daha da çox fəaliyyət göstərməsinə müqəssirik. Mən qeyd etdiyim kimi Türkiyə daimi bizlə bu barədə əməkdaşlıq edir və öz xidmətlərini göstərir.